Meydan Plus təqdim edir. Yalnız bir gün, 6 avqust İmperial Əyləncə Mərkəzində sizləri yay partisinə dəvət edirik. Partinin qonaqları Xalıq Talib, DJ Elvin Biko, DJ TM, G Underground, Dr. Blazer, Faraon Rock Grupu, Kindiyam Zeka, Gogo Light Show, Bald Show, Paint Show, Burn Show, Pasta Show. Əlaqə telefonları 055-652-7727, 070-244-6144, informasiya dəstəyi Meydan Plus, Vətən News, MIF.az. Biletləri İmperial Çaldıq Sarayından əldə edə bilərsiniz. Yaya bizimlə davam edin.